Övladın çınıq layihəsinə necə qoşulmaq olar? Müasir nağıllar kitabı çapdan çıxıb. Ağacların yaşını təyin etmək olurmu? WhatsApp ünvanımıza gələn maraqlı videolar. Bu axşam saat 18-də xəbərdar olda. Parisə virtual səyahətimiz olacaq. Dünyanın ən nəhəng heykəlləri hardadır? Yer kürəsində su necə dövr edir? İstedadlı dostumuz Nuru Qasımov qonağımızdır. Bu axşam saat 19-da biz gələcəyik də. Thank you.